Klarnet ifaçısı Hüseyin Məhəmmədoğlu ilə evli olan aktrisa Aysel'in ərinin birinci arvadı İncidən dünyaya gələn qızları ilə bağlı suala sosial şəbəkə hesabında canlı yayım zamanı əsəbləşib. Sözü gedən videonu sizlərə təqdim edirik. Qeyd edək ki, klarnet ifaçısı Hüseyin Məhəmmədoğlu ilk həyat yoldaşı İncidən ayrılıb. Onun bu nikahdan iki qız övladı var və Hüseyin Məhəmmədoğlu qızları ilə görüşmədiyini vurğulamışdı. Aktörler dünyası 35'in. Neden ya böyle suallar unvanlayırsınız? Yani oğul yoldaşımın özüne de unvanlanmağınız. Yani görüşür, görüşmür. Bunun kim mesela deyir ki, bence... Valla ben bilmiyorum. Ben şahsen deyim, ben maraqlı değil. Bir başkası kim, neyin yer, neyin emir, görüşür, görüşmür. Neçə dəfə gündə soğuk içir.